Salam, hər vaxtınız xeyirli olsun. Mas hazırda 569 nömrəli marşrutə və 6 nömrəli məktəbə yaxın belə bir 3 otaqlı həyət evi satışdadır. Evin 4 bir tərəfi qoşadaşla tikilib, şəxsi evdir. Yəni ev sahibi tərəfindən satılır. Bax, göründüyü kimi pəncərələrin hər bir tərəfinə demək dəmir barmaqlar vurulub, darvazanın üstündə də dəmir barmaqlar vurulub. Bura yoldur və o da görsənənsə, bax orada məktəb də görsənir. Avtobus dayanacağına buradan 150-200 metr aralı məsafədə yerləşir. Ehtiyat süçəni var, sayğazlar hər biri qoyulub, yəni yaşayışlı evdir. Çox gözəl, səliqəli təmir olunmuş və çox keyfiyyətli tikilisi olan bir evdir. Bu evin həyəti, yəni bir maşın rahatlıqla həyətinə yerləşir. Göründüyü kimi həyətinə trap qoyulub, trap xətti də səkilib, daş döşənib, kürsülüdür. Bax, geniş bir zirzəmisi var, yəni içəridə də müəyyən əşyalar qoyulubdur. Bura belə bir enli pəncərəsi, yuxarı evin altına, şiferin altına çıxması üçün xod qoyulubdur. Pilləkənə mərmər düzülübdür. Kombit aparat üçün də yeri. Ev çox gözəl, səliqəli və çox keyfiyyətli təmir olunubdur. Belə bir seyf qapısı və evə daxil olduqda belə bir geniş dəhlizi. Onu da qeyd edim ki, evin sənədləri tam qaydasındadır. Evin də torpağın da sənədi var, çıxarış mülkiyyətdir. Döşəmə istipoldur, hamam otağı və dəhliz. Göründüyü ki, bax belə bir istipoldur, bax belə bir gözəl, çox gözəl dizaynda təmir olunubdur. Divar kağızları keyfiyyətli və çox gözəl səliqəli vurulubdur. Qapılar çox gözəl, keyfiyyətli taxta qapılardır. Bura mətbəxi, mətbəx mebeli qalacaq. Yəni, bax, görülənlərin hər biri qalacaq, paltar yandı, xalı deyildi, bunlar götürüləcəkdir. Bura mətbəxi və bura isə yola baxır. Dəhlizdən bax buradan. Bu hissədə sağ tərəfdə isə zal otağı yerləşir. Çox geniş bir zal otağıdır və zal otağında da göründüyü kimi iki pəncərəsi var. Bir pəncərə həyətinə baxır, bir pəncərə isə evin yan tərəfinə baxır. Belə bir geniş zal otağı. Çox gözəl təmir olunubdur. Çox keyfiyyətli divar kağızları vurulub. Bura televizor yeri üçün də yeri hazırdır. Artıq göründüyü kimi. Çox gözəl evdir. Təmiri çox gözəl, səliqəli. Kombi sistem hər bir otağa çəkilibdir. Bura yataq otağı. Hər bir pəncərəyə dəmir barmaqlıqlar vurulubdur. Və bura isə ikinci bir yataq otağı. Bir daha qeyd edim ki, evin sənədləri tam qaydasındadır. Yəni, ipoteka üçün də ev almaq istəyənlər üçün sənədlər tam qaydasındadır. Evin də torpağın da sənədi var. Çıxarış mülkiyyətdir. Və sonuncu göstərəcəyim yer də hamam otağıdır. Bura isə hamam otağı. Metlər kafelli, göründüyü kimi. Bax, belə bir asma tavan. Çox gözəl, səliqəli, çox keyfiyyətli iş görülür. Evin başlanğıc qiyməti... Evin başlanğıc qiyməti 78 min manat deyilir. Real alıcıya endirim olunacaqdır. Bu evlə əlavə məlumat almaq istəyənlər aşağıda ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər.